Üçüncüsü Quran oxudunuz, ona əməl etmədiniz. Allah Sübhana və Teala Quran Kərimdə buyurur ki: "Kitabun enzelnahu ileyke mubarakun liyadabburo ayatihi." Biz sənə mübarək kitab endirdik, nazil etdik ki, onun ayələrini tədəbbür edəsiniz. Düşünüb oxuyasınız deyə. Quranı tədəbbür etmək, onu başa düşmək əməl üçün ən vacib məsələlərdəndir. Yəni Quran bizim çıqaflarımızın, şifanəllərimizin üstündə qalan bir kitab kimi olmalı deyil, yaylığın içində bağlı kitab olmalı deyil. Əsnə Quranı Allah bizə nazil edib ki, biz onu oxuyaq, onun mənalarını başa düşək, ona əməl eləyək. Çünki Quranın içində bizim dünya və axirətimizə xoşbəxtçiliyi üçün hər bir şey var. Quranda elə bir kəlmə yoxdur ki, insanı bədbəxtliyə aparsın. Elə bir qadağa yoxdur ki, Quranda insanı bədbəxtlıqdan qorumasın. İnsanın yaxşılığına olmasın. Elə bir kəlmə yoxdur. Quranı oxuyuruqsa, onu əməl etməliyik. Əziz müsəlmanlar, bu videoları öz statuslarınızda paylaşın ki, bəlkə sizin əlinizlə kimsə hidayət olar.